Hörmətli izləyicilər, hazırda Sumqayıt yolunda şəhidin bulağı dikilir gördüyünüz kimi, lakin dünən icra hakimiyyətinin işçiləri gələrək şəhidin plakatını və eləcə də şəhidin bulağını söküblər. Hazırda biz şəhidin atasısınız. Şəhidin atasından danışacağıq. Hadisə nə vaxt baş verib və nə vaxtdan bu tikilini siz tikmək istəmişsiniz? 3 gündür bir tikilik burada. Öz vəsaitimiz hesabına. Dünən də icra nümayəndələri gəldi. Deyirlər ki, işçi çağırır. Sabah saat 10-da 11-də gəlib müraciət edəcəyik. İcazəni verib vermədi. Gecə saat 3-dən sonra gəliblər traktorla. Yəqin ki, Sumqayıt icra nümayəndələri hakimiyyətinin tərəfindən gəliblər. Türk Azərbaycan bayrağının şəhidin şəkillərinə şəkillər var. Həm traktorla salıb traktorun altına əziz yeri götürüb aparıb. Şəkili plakatda tuluyublar yerə. Şəkili plakatı Türk Azərbaycan bayrağı. Tuluyublar yoxsa aparıblar? Yox, çıxdı. Cırğın bir səhər səhər cırğın bir uşaqla tapdı cırğın. Hansa biz Türkiyədə bir bayrağı bir cırğın soxun. Aparırlar. Kimlə də soruşuruq. Səhər səhər mən gələndə 7-dən zaman deyirlər ki, bəs oranı uçurublar. Yəni, postpatrolar sokanın, ağaçların dibində, hər ağacın dibində durmuşdu. Heç cinayətkar heylə güdmürlər. Yaxınlaşan, kim mədə deyir, bura kim aparır? Mən övladım 30 il mühasirədə qalmış torpaqlarımızı 44 günə alıblar biz, bütün Azərbaycan döyüşçüləri. Ona belə kim mədə deyir, şəkili versin, bayrağı gətsin, heç nə boynlanır, biz eləmişik. Postpatrolar soruşur, deyir ki, Postpatrolar soruşur, deyir ki, biz kimik ki, icra nümayəndələri gəlir. Postpatrolar deyir ki, tərpən qorur, nümayəndələrin hələ gələn yoxdur. Az icra hakimiyyətindən kimsə gəlməlidir mi? Heç kim gələn yox. Hələ gələn yox. Bəs məlumat verdilər ki, icra hakimiyyətindən kimsə gəlməlidir. Kimsə gələsiniz. Səhər saat 8-dən gələsə, heç kəs gəlib gəlməyirlər. Gecəkən gəl, saat 3-dən sonra traktorun qabana verib, Türk-Azərbaycan bayrağını, şəhidimizin şəkillərini götürüb aparırlar. Sizə nə qədər vəsait zərər dəyib hazırda? Vəsaiti dəyənmər və vəsaiti özümüzə, dövlət tərəfindən yox. Yox, özünüzə, sizin özünüzə. Nə qədər zərər dəyib? Çox dəyib, bilmə, hesab olmaq hesabdır. Hesab olmaq aparmaq şey, çəkdiyi xərcdir. O hesab olmaq mən gözümə gəlir. Burası şəhidin adında tikilən buranı, öz qonşularımız, öz dostları, qonları, öz vəsaitimiz seçən. İş eləyirdi, onu gəlb bir yetir atar. Şəhid bizim hamımızın şəhidi. Şəhid torpaqdan ötürü. Şəhid, bizə deyirlər ki, ged icradan icazə al ki, burada tikmək olar olmaz. Şəhid şəhid olmağa gedəndə, şəhid olanda, bir o qədər şəhidlərimiz şəhid oldu. İcradan icazə alıb getmişdilər. Hansı icranın bir qohumu, əqrəbəsi gev şəhid olubdur. Hamısı bu kasıb küsü yetimlərin uşağıdır. İndi burada nə göstərirlər? İndi burada onu göstərirlər. 4 metr torpaqdan ötürü şəhid olub. Burada onu göstərirlər ki, deyə gəlin bizdən icazə alın. Təzdən da dünən nəcəhət deyiblər ki, bazara gedəndə nə isə pulsuz ala bilirsən. Burada deyiblər. Bax, burada deyiblər. Bir dənə bağışlayın. Buradan qabaq o tərəfdən düzəltmişdik. Gəldilər, yoxlanışla keçdikə altdan Sokara xət gedir. Neft xətdir. Bəli, oradan dağıtdıq. Təzdən memar yoxladı bu torpağın altından nə xətti gedir, getmir. Yoxladı, gördü ki, heç nə getmir. Ki, burada zibilli idi. Buranı düzəltmişik, torpaq döymüşük, doldurmuşuq. Baxın, o deyək kanalizasiyanı da çək, qardaş. Su yığıntısını çək, baxın. Orada da su yığıntısı, hələ də qalın. Gəldi, buranı biz düzəldirdik, Laçın icrasından gəldilər, Sumqayıt icrasından gəldilər. Ki, burada olmaz, başqa bir yer axtaraq, bura böyük layihə var, nə bilim nə var. Hop-şop, baxış keçirdilər, heç bir yerdə bir münasib yer olmadığı üçün, tapa bilmədiklər üçün özləri də bizlə razılığa gəldi ki, bizim də maddi və mənəvi köməyimizlə sabah saat 10-da 11-də yığılaq bura, köməkli bu işi görək. Yəkinəsəz. Bəli. İyi, ondan sonra hamını belə başını alladandan sonra gecə saat 3-dəmi, 4-dəmi bilmirik. Gecə iradələrində gəlib dağıdıqlar düzəltdiklərimizi, Azərbaycan bayrağını vurub aşırdıqlar, Türk bayrağını vurub aşırdıqlar, plakatları rəhmətlik. Xosrovzadə İlçin şəhidimizin plakatlarını vurub aşırdıqlar, neyiniflər bilmirik. Yəni, vəziyyət budur. İndi də ki, polisləri tökürlər, vura ki, işi saxla. Biz burada abiyyət deymirik. Biz burada canlı tarixin abidəsini qoyuruq ki, hər il 500 dənə tələbə gəlir, 147 salı peşə məktəbinə. Gəlsin, görsün, yoldan keçən ürək sıxılanda bir dayansın, üzün yusun, rəhmət oxsun. Yəni, pis iş görmürük. Böyürdə başda ağac əkiləcək, gül əkiləcək, bulaq olacaq.
burada bir pis iş varsa deyin ki pis işdir. Niyə imkan vermirlər bilmir. Sağ sol da çək. Mən bununla tasıyam. İncira hikmətindən gəlir də girək ora. Hazırda icra nümayəndələri gəlir. Buyurun, buyurun. Siz kimsiniz? Siz özünüzü dənə təqdim edirsiniz. Bilirsən, oy balı, bir vətəndaş. Bəs gəl çıxış edirsiniz də burada. Sən kimsən? Mən nə bilir, nə bilir? Mən nə bilir? Nə oldu, nə bilirsiniz? Qay qamam. Nə oldu? Sabah memarıq gəlib. Qəşət çəkəcəkdir. Qəşət çəkəcəkdir. Yerin göstərəcək. Sən kimsən? Sən bir özünü təqdim edirsən. Sən kimsən ki? Jurnalistim. Allah bir yaxşı olsun. Söz buyurun. Yaxşı, yaxşı sağ olun. Siz kimsiniz? O vətəndaşdır. Mən vətəndaşam. Hə, burada dedi ki, yaxşı olacaq, yaxşı da işləyəcəkdir. Dövlət səviyyəsində, dövlət də kömək eləyəcək, qəşət çəkəcək. Bəs soruşursunuz gecə niyə söküblər bunu? Bunu kimsə eləyibdə, hələ səhv eləyiblər. Səhv eləyiblər ona eləyiblər. Adi adamlar eləyiblər, icra eləyiblər. Həlbət çox səhv eləyiblər. Bizlə nə eləməlidir? Səhv eləyiblər, xainlik eləyiblər. Aydın. Anasını gəlir. Anası deyir sabah düzəldəcək. Burada yox, burada düzəltməyəcəklər. İndi cəmaat öz gücün elir. Ona da deyirəm sən ona. Deyirsən səhv eləyir. Cəmaat səhv eləyir bunu. Öz pulu yoxdur. Cəmaatı demir, uçurdanı deyir. Gəlin buraya da gətirin, hər şey düzələcək. Sən problem yaradın. Sizdən problem yaradın. Mən kərcə etdim. Hər şey düzələcək. Ay, qardaş, hər şey düzələcək. Hər şey düzələcək. Hamı gətsin evinə. Eşidirsiniz burada oturan, ha qeyrətlilər. Allah ömrümüz uzun eləsin. Dəstəksiz. Elə sizin hesabınıza torpağımız, yerimiz, yurdumuz alınıbdır. Göynər hamınız gətmisiniz bura. Hamımız prezidentin arxasındayıq. Hamımız sözümüzü deyirik. Prezident də bizə dəstəkdir. Səhər kələşikdir. Şəhidin atası, anası da oradaydı, bir yerdəydi Qızıra nümayələndində. Dedilər, yaxşını özümüz tikəcəyik, narahat olma. Ha, bununla da qutardı getdi. Allah şəhidlərimizə rəhmət eləsin. Sağ olun, sizdən cəhət çəkib gəlmişsiniz, sağ olun. İndi hamınız dağılışınız evinizə. Da burada ayrı, burada durmağa yer yoxdur. Burada da kimsə aranı qatışdırıb, fərxaşlıq eləyir ki, kimsə ki, mitələsin, o da böyük səhv eləyər. Hamımız başa düşdüyük, hamımız da başa da düşürük. Ha, sağ olun uşaqlar. Sağ olun ay cəmaat. Hamınızı öpürəm. Çox sağ olun. Ən çox qadiridir. Hörmətli izləyicilər, hazırda gördüyünüz kimi şəhər icra nümayəndəsindən şəhidin valideynlərlə görüşüblər. Onlara bildiriblər ki, baxıb gördünüz. Şəhid bu torbaqdan ötürü şəhid olub. 4 metr, 4-ün içə yer vermirlər şəhidə. Gördüyünüz kimi dünən axşam, bax bu Sumqayıt yolunda hazırda şəhidin plakatını və eləcə də dirəyini dağıdıblar. Burada səhv eləmirəmsə, bu hissələr isə tökülmüş betonu dağıdıblar. Şəhidin plakatını isə yendiriblər. Desxanın xüsusi təyinatlı şəhid Xosrovzadə İlkin Azay oğlunun burada bulağını dağıdıb və plakatını, eləcə də bayrağını söküblər. Hazırda bu ərazidə yaşayan insanlar toplaşaraq buna itiraz edirdilər. Onlar bildirirlər ki, şəhidin bulağını sökmək düzgün deyil və şəhidin valideynləri icra hakimiyyətində görüşüblər və onlara bildiriblər ki, bu ərazidə yeni bir icra nümayəndəliyi tərəfindən, ya icra hakimiyyət tərəfindən yeni bir bulaq tikiləcək.
Və hazırda əraziyə xeyli sayda polis qüvvələri gəlibdir. Bura xatırladaq ki, Sumqayıt yolunun üzəridir. Sokar neft daşıma məntəqəsinin üstüdür. Daha doğrusu satış məntəqəsinin üstüdür. Burada heç bir satış da yox. Sokar ölçüb ki, burada bir beton da yoxdur, boru da yoxdur. Buranı yoxlayıblar da, heç nə yox, heç nə yox. Heç nə yox. Prost özləri üçün otel tişək işlə, tişək işlə. Allah bilir. Şəhid hansı istiqamətdə yaşayır, harada yaşayır? Şəhid deyə bir üçün işə, bu yüzə yaşayır. Zavodun ərazisində. Hə. Zavodun içində, zavodda kimirsə, orada şəhidə... Şəhidə otahürməsizliyi elədirər, buna plakatların hamısını aşırdıq da gecə ilə aparaq. Dəmirin əyilməyinə bax. Bayraqlarımız, iki dənə bayrağı da götürüb aparmışlar. Türkiyənin bayrağı yoxdur. Qeyd edək ki, şəhid bulağının tikintisini ailə üzvləri eləcə də burada yaşayan, bu ərazidə yaşayan qonşuları, bu cavan insanlar pul toplayaraq tikməyə çalışıblar, lakin dünən axşam saatlarında gəlib şəhidin nəzərdə tutulmuş bulağını, eləcə də plakatını və Azərbaycan-Türkiyə bayraqlarını söküb kimlərsə ərazidən uzaqlaşıblar. Səhiyyə haradadır, orada da tikilədir. Bədə dağlay cəmat, özünüzü yox tikilədir. Anamız harada desə, orada da tikilədir. Soruşdum, mən izahat verdim də sizə xana. Mən başqa deyilsiniz ki, haradadır, orada tikilədir. Bir özü yoxdur, ölü bu şəhidim, o bayrağı əyər ona kim olub. Bax, elə o yerdə də tikəldim, köməkliyiniz olsun ki, həm görü biraz olun. Yürü ol ya, 2 metr yer nədir? Şəhidin anasına, şəhiddən ötərin belə hörmətli hər tərəf bir el adamı kimi, bir millət kimi arxasında durursunuz. Allah üzünüzü ağ eləsin. Məsləhət olunda yaxşı bir yerdə, yaxşı dövlət səviyyəsində bir bulaq tikiləcəkdir. Bundan da qutar. Bu şəhidin anasının sözü oldu. Alıb da izah etdi, sənə nə olsun? Bir şey soruşmaq olar, mən televizyadan gəlmişəm. Bu ərazidə mi tikiləcək həmən bulaq? Hə, özləri gəlib, memarlıq gəlib deyəcək. Yəni bu ərazidə? İndi harada məsləhət olsa, harada ürək işləsə, xanımla məsləhət eləyəcəklər, şəhid anamızla. Nə məsləhət eləyəcək, harada desə orada da tikiləcək. Nə problem var? Bu ikinci söhbəti nədən söhbəti? Gəl evə, gedim evə, gedim evə, gedim evə, biz də gəlir. Hazırda şəhid anası, eləcə də polkovnikin bildirdiyinə görə bu ərazidə və yaxud da digər bir ərazidə şəhidin bulağı yenidən tikiləcək və qeyd edək ki, şəhid ailəsi icra hakimiyyətinə dəvət olunubdur və orada bildiriblər ki, yeni bulağın tikintisi nəzərdə tutulur və memar gəlib əraziyə baş keçirdikdən sonra yeni bulağın tikintisini təmin edəcəklər. Əziz izləyicilər, biz də sizə görə hər birinizə təşəkkür edirik. Biz izləməyə davam edin. Ən son məlumatları bizdən ala bilərsiniz. Bəyənib və paylaşmağı unutmayın.